Yaydı olur da el işi desem düzeltme lazım da düzeltmeden sonra el işin özü gelse var. Esas bir işi götür düzeltme. İşte o da əsəriyyəti qədimidir ve yuxarıdır. Ve o mıncık nakli yerlere de onu şoka satılır. Ama özünü düzeltdiğim şeye çok. Mesela şimdi burada bir tane kopya kabuğu var. Şimdi çok işlemiş. Demek o maaşı bir üşüm olsun, işi. Bağlıca olsa da çetin olur. Həm də bu naxışlarını vurursunuz, eləmi? Məncə bu misgərlər düzəldir, o naxışları vuran ayrı olur. Yoxsa naxışı vuran ayrı olur, elə də olur ki, özümüzdə vurur. Bu, bu həmən işləndir, yarımçıqdır. Bunun daha baqatı naxışları görünür. Ayrı olur, o iyi olur. Dərindir yoxsa? Parlov qolunu vurur, bir şey verir. Demək, hamısı vaxt dərindir onun. Bu listavoy misdən kəsilir, düpədir. O hissədən birləşir onun. Misdə pişən yeməkdir, bu mis qazanlardır. Misdə pişən yeməkdir, daha da qatlı olur. Yeməkdə o müəyyən mikrofon olur. Onun mis sahilidir. O tefa qabları hamısı xəstəyidir. Ama misdə sağlamlıqdır. Misi özümüzün köyə də, xaricəyə də olur. Əl işi var mı? Hayır diyor, bak diyor, bu sənç məşhuru sat basat diyor, balaca büyük. Bu onunla balaca var. Yani en xüsusi, yani bunu ancaq siz düzeldirsiniz. Hansıdır o, o sənçlər deyil mi? Ne diyor sənçdir? Daha göstereyim, ne diyor sənçdir? Ne diyor sənçdir? Benim mesela şimdi bunu çok alıyor. Bunlar su kalanda, su kalanda, su mikrofonu da 26 yıl insanın xeyirdir bunda kalan su. Qan azlığını, yüzün dərisi, gözler, mədən, bağırsak, hamısı bu təsdiq olunmuş şeyler. Bunu həkimler özləri yavrur. Bunda kalan su şəffaf olur. Deməli, evdə istifadə üçün su, indi biz stola koyuruz, ev temperaturu, sular. Haa, yok değil, yekələrində məsəl üçün safiyyə suyu, yeməyə tökün, çaynıqa tökün, daha da demək olar ki, o yeməyin dadında, o çayın dadında fərq hiss edəsin. Sonra suyu yavan işlərinizə onda da hiss olmayacaq ki, nə qədər fərq olar. Hüseyin, sənhlər də istifadə var. Yok, ondan da değil. O da ya burada bize. Bizim ustalar gelirken yerde de işliyor.